Azərbaycanı qarış qarış gəzən Asan Xidmət Mərkəzinin səyyar avtobusları artıq Sabirabaddadır və 14 gün ərzində Sabirabad və ətraf rayonların əhalisi gəlib burada Asan Xidmət Mərkəzinin xidmətlərindən yararlana bilər. Asan Xidmət Mərkəzinin səyyar avtobusların Sabirabad səfəri iyulun 3-də yekunlaşacaq. Rayonda artıq bir neçə gündür ki, səyyar xidmət göstərilir, lakin hələ də səyyar avtobusların əhatəsində Sabirabadlıların izdihamı müşahidə olunurdu. Çünki sakinlər həm ciblərinə, həm də vaxtlarına qənaət etmək üçün Asan Xidmətin təqdim etdiyi səyyar xidməti axışır. Bunu onların özündən də işlə bilərsiniz. Sürücülük vəsiqəmiz vaxtı qutarmışdı. Nə yaxşı oldu bu uşaqlar gəldi. Asan, rahat, ucuz, keyfiyyətli. 10 dəqiqə ərzində vəsiqəmi aldım. Rahat. Allah canlarını sağ eləsin, sağ olsunlar. Pravamı dəyişmək üçün müraciət eləmişəm, uçuritmi alıb gözləyirəm. Asan düşür, həm də ucuz. Əvvəllər 50-60 manata düşürdü, indi 18 manat 20 qəpiyə. Təşəkkür edirik bunu təşkil eləyənləri. Allah kömək olsun. Eşitdim ki, belə bir asan xidmət gəlib bura. Çox minnətdarıq ki, gəldi bu asan xidmətdən istifadə elədi, pulsuz şəkildə torpaq katastır sənədini aldım. Gəlmişəm bir günləri pravanı dəyişməyə. Çox gözəl ki, dövlətimizdə belə asan xidmət fəaliyyəti təşkil ediblər. Mən dövlət başçısına şəxsən öz adımdan böyük təşəkkürlərimi bildirirəm ki, belə yaxşı belə şərait qurublar dövlətimizdə xalqımıza. Vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri İnam Kərimov deyir ki, avtobusların səyyar şəkildə bölgələrdə müvəqqəti fəaliyyəti həmin rayonların vətəndaşlarının Asan Xidmət Mərkəzinin xidmətlərindən bir daha yararlanmayacağı anlamına gəlmir. Səyyar xidmət göstərilən rayon və şəhərlərdə də silsilə olaraq Asan Xidmət Mərkəzinin şöbələri açılacaq. Səyyar xidmət avtobuslar bir aya yaxındır ki, fəaliyyətə başlamışdı. İlkin olaraq Xırdalan şəhərində, sonra Şirvan şəhərində və Quba şəhərində artıq vətəndaşlarımıza xidmət göstərmişdir və iki istiqamətdə cənub və şimal istiqamətlərində və cənub istiqamətində artıq ikinci bizim rayonumuzdur. Sabirabad rayonunda Sabirabad və Saatlı əhalisinə xidmət göstərəcəkdir və səyyar avtobuslar vasitəsilə artıq 7000-ə yaxın, 7000 insana, deməli əhalimizə, vətəndaşlarımıza xidmət göstərmişdir. Ümumilikdə Asan Xidmət Mərkəzinin təqdim etdiyi xidmətlərdən 170 min vətəndaş istifadə edib. Qeyd edək ki, Asan Xidmət Mərkəzinin səyyar avtobusları Sabirabadda öz işini sona çatdırdıqdan sonra yılın 6-sından etibarən Salyana yollanacaq. Salyandakı xidmətlərdən isə eyni vaxtda Neftçala rayonunun sakinləri də yararlana biləcək. İlman Bakovi, Vüsal Babayev, Yurt Xəbər.